Paytaxt sakinlərinə xoş xəbərimiz var. Bakı şəhərinin baş planı təsdiqlənib. Bu barədə baş nazir Əli Əsədov qərar imzalayıb. Nazirlər Kabinetindən verilən məlumata görə Bakı şəhərinin 2040-cı ilədə inkişafına dair baş planı Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin təklifi nəzərə alınaraq qəbul edilib. Baş plan layihəsi komitənin sifarişi ilə beynəlxalq tenderin qalibi AS++ şirkəti tərəfindən hazırlanıb. Qeyd edim ki, Bakı şəhərinin yeni baş planı 4 prioritet hədəfə əsaslanır. Şəhərin dayanıqlı inkişafı, şəhər və ətraf mühitin regenerasiyası, şəhərin memarlıq siması və tarixi irsə qayığı və yeni şəhər iqtisadiyyatı. Layihənin əsas məqsədi hazırda vahid mərkəzli aqlomerasiya olan Bakının çox mərkəzli və dayanıqlı şəhərə çevrilməsi, paytaxt iqtisadiyyatının yeni prioritet sahələrinin davamlı inkişafı üçün əlverişli şəraitin yaradılmasıdır.